Müştinin Kürd Mahmudlu kəndidir. Nəbi Heydarovun sahəsidir. Nəbi, bu neçə hektardır? 20 hektar. Burada sizin hektar üçün dövlətin verdiyi subsidiya var mı bura? 100%. Nə qədərdir? 180 manat hektarın subsidiya. Subsidiya 180 manat hektarına verir. Bəli. Demək, qayıqdan əkmək daha faydalıdır. 100%. Maşallah, göz oxşayır. Gör nə gözəl sahədir. Adamın ruhu dincəlir, ey valla. 50 ton, 100 ton verir, silos verə bilir. 50 ton, 100 ton hektarına. Bəli. Tonu da 80 manatdır. 70 tonu da 80 manatdır. İndi biri də gəlib sənin kimi sahibkar olmaq istəyir. Yəni, maşallah başa salarıq ki, yəni, bu ziyansız əkindir. Yəni, zəhmət çəkib. Zəhmət çəkib. Lapatkasını götürüb gəlməlidir sahəyə. 7 gündən bir su verməlisən. Yaş da az deyil, 65 yaşdır, yəni günləri Cümrəxan. 65 yaşı, maşallah. Cümrəxan nədir, fiziki işlə məşğul. Gözəl, Allah sənə can sağlığı versin. Valla sənə mən halal olsun deyirəm, sağ olsun deyirəm ki, qarbi, bu yaşında bak, belə zəhmət çəkib bu cür belə gözəl möcüzə yaratmışsan. Bəli, bəli, çox belə zəhmətdir. Rayon ərazisində bəlkə yeganə biz üçü bu cür məhsul yetişdirdik. İnşallah onda sən dalqaq olacaqlar yaxında. Çalışıram. İnşallah. Bizim də olacaq aliqaq dostumuz. Bəli. Bizim kəndimizin çoxlu ilə hamısı beləvət halal zəhməti ilə, halal alın təri ilə aliqaq olsunlar. Çox sağ olun, bəli. Təşəkkür edirəm, bəli. Bir dəfə Cənubi Koreya deydim. Bax, Cənubi Koreya, bax, bundan, bir də bundan biraz əzib tökmüşdülər, bir çay düzəltmişdilər. 1 kiloqramı 2000 dollar idi. Valla, 1 kiloqramı 2000 dollar idi. İndi onlar sata bilirlər də. Bizə hazır qalıb burada. Bax, bunlar götür, dəmlə, heç böyrək problemin olmasın. Biz ondan istifadə edirik. Böyrək üçün ən xeyir. Ondan da istifadə edirəm. İndi gəl, bunu sənə bu sahəndən bundan çoxlu yığar. Bəlim, ondan yığar. 10 kiloqram aparaq dəmləyə gidecek. Qurudursan. Əla. Əla. Allah bərəkət versin. Sağ ol, gələn. Sağ ol. Allah bərəkət versin. Sizdən var məsəl. Siz ki, bizim bir çək zamanı ya da sağ olsun. Gəlib belə bir atəvirsiniz, Allah sizə ömür versin. Allah sizə ömür versin.